Mən əqidəmi izhar eləməsəm, əqidəmi örtbasdır etməsəm, əqidəmi aşkarlasam, mövqeyimi aşkarlasam, məqsədimi aşkarlasam, ola bilər ki, məni işdən çıxaralar, məni nə bilim, həbs eləyələr, filan eləyələr, beşməkan eləyələr, mənim ictimai mövqeyim əlimdən gedə, postum əlimdən gedə və ilə imkanlarım əlimdən gedə, malım, mülküm əlimdən gedə. İnsan eybi yox, dinini qurban verir. Bu insanın bədbəxtliyinə səbəb olar bu qorxu. Burada yox, insan əksinə nəyə var verib dinini qorumalıdır? İnsanın qorxduğu axirətinin itkisi olmalıdır. Ondan başqa insan heç nədən qorxmamalıdır. Dünyəvi məqamdır, vəzifədir, puldur. Bunları Allah vermişdi də. İlk gündə yox idi ki heç birimizə. Sonradan qazandıq. Hörməti, izzəti də həmçinin.